Ben 15 yaşında, 20 yaşında ele bilirdim ki 40 kocalıktı. Bak 40'ı ötmüşem. Ancak başımda uşaklık hevesi hele kalıptı. Ele bil dünendi, çiğnimde çanta, korva yeye derdi gitti. Ele bil dünendi, o gamış atta nezil gamçı vurup at sevdi. İstedi bilmirəm yaşımı neyin. Ürək o ürəkdi, həvəs o həvəs. Gəh arana düşür, gəh dağa meylim. Nədir sinəmdəki uyuklar bəs? Elə bil dünənin uşağıyam mən. Bu eşqə həvəsə bəzən gülürəm. Amma qınamıram özümə bəzən. Axı nə yatdım ki? Nə yuxum? Əlimiz gənclikdən lən kimi həyatdan 450 yaşımız ötdükcə ağaclar kimi dərinə işləyir. Odur bax həyətdə qopdu vəlvələ, uşaqlar oynaşır, dırmaşır dama, mən də onlarla verib ələlə qaçmaq istəyirəm uşaqlığıma. Yaş ötdükcə ürəkdə çox gizli döyüntülər var. Yokmuştu, taştı yürürken. Yolda balalardan geri kalanda neynesin bu yokmuş bu taş? Bilmiyorum. Ancak güzelliğe heyran olanda gözünü gençlerle hem yaşlı.